sizin təbirinizcə ümumiyyətlə bağda mütləq şəkildə hansı ağaclar olmalıdır? Yəni o ağac olmasa o bağ deyil. Mən belə deyim də, birincisi mənim fikrimə gələndə artıq o qədər bir yaxın 30 ilə yaxın praktikabat eləmişəm ki, istədiyim ağacı əkməklə də o bitmir. O torpaq relyef məsələsi var, coğrafi mövqe məsələsi var. Baxmayaraq ki, 11 iqlimin 9-u Azərbaycandadır. Bəli, yəni bağın harda yerdir, düzdür. O dağlıq rayonda, İsmailidə, Qəbələdə olsa bilərsən ki, burada bağ ağacları bitir. Məsəl üçün, Abşeron torpaqları, dəniz qırağı, Novxanı, Saray masivi başqadır. İlahi xanım gildə, Bilgəhdə, Binə tərəfdə başqadır. Mən belə fikirləşirəm ki, hamı istəyir ki, bağında meyvə ağacları olsun. Bəli. 100% ki, tut, əncir, gilanar, üzüm, bunlar bağın canıdır. Bunlar özü bitir. Nar da xüsusilə. Nar da, bəli. Göy-göyərtinin məsələn öz yeri var, amma məndə bir hissə var qabaqda. Orada həmişə yaşıl ağaclar var. Mən xoş deyirəm ki, gözümü qabağında olan ağaclar il boyu eyni rəngdə olsun. Orada Phoenix palmalar da var, Lənkəran çay palması da var, İtalyanski palma da var, Utinia da var, Fatinia da var. Sağ olsun buradan dostumu, reklam olmasın, Hacı Hikmət dostumu məni öyrədib hamısına. Bilirsiniz, artıq biz onları əkmişik, onlar o torpaqda bir 15 il tutub, yenisini əkmirik, biz onun balasını orada artırırıq. Çünki o deməkdir ki, yəni bu torpaq bu ağacı qəbul edir. Çünki torpağın altı, bilirsiniz də, Abşeron başdan ayağa neft, mineral sular, duzlu göl filan, torpağın altından gillər gedir. Daxili suxurlar var, magmatik suxurlar var yerin altında. Yerin litosfer hissəsidir, səhv eləmirəmsə, biz atmosfer, biosfer, litosfer hissəsidir. Buna görə də torpağa ağac kökü gedəndə, gedib gilə çatanda, ağac başından başlayır çürümə verməyə, kəsirsən boynundan ki, yana versin. Yəni, artıq öyrənmişik bunları da. Gör, gör. O dəqiqə hiss olunur ki, bu insan coğrafiyanı da dərindən bilir. Mən bana ceyhun aparacağım, nə baxsa. Doğrudan, əslində o bağın harda olmasından da. Önəmlidir, yox. 100% Əkbər müəllim, inanırsınız ki, bizdən 3 bağ o tərəfə dostumun həyətində Lavrovo Lispitir. 5 mərtəbə boydadır. Dəfnə yarpağı 5 mərtəbə boydadır. Mən illərdir onu əkirəm. Biraz bitir, getmir. Biraz nə gübrəlikdir, nə ağaca qulluqluqdur. Ağac yerini sevir. De, ata-babada belə bir söz var. Deyir, bu ağac görürsən ki, inkişaf eləmir, obrisilərdən eyni vaxta gəlir, eyni yaşdadır. O deyirlər ki, ağac yerini sevmir. Ağacın yerini dəyiş. Ağac sevir ki, külək tutmayan tərəfdə olsun. Ağac sevir ki, biraz su olan tərəfdə olsun. Ağac sevir ki, ağaca həmişə gün düşsün. Yekə tutun ətrafında ağac əkəndə görürsünüz ki, bitmir. Çünki tut ağacı tez böyür, qoymur günün şüaları ilə o ağac qidalansın. Ona görə də hər şeyin öz yeri var. Bəzi kaprizli müğənnilər kimi, o da özünü qoyur. İlahi xanım, deyirlər o xanımların ki, əlində duzu olmalıdır xorayı bişirəndə ki, xorayı dadlı çıxsın, ləzzətli olsun, ağız dadına uyğun gəlsin. Ağacı əkəndə də, bitkiləri də əkəndə gərək sənin əlin gətirsin. O ağac tutarlı olsun, kök atsın. Yəni, hiss eləmişsinizmi ki, sizin əliniz bu işdə gətirir, yoxsa ağacları başqalarına əkdirirsiniz? Deyim ki, belə də var, belə də var. Yalan, yəni, gizlətməyək də. Biz həmişə, yəni, indi bu, yəni, şəraitlə bağlı ki, evdə oluruq, məşğul oluruq. Yəni, ora-bura çox qaçırıq. Olan günümüz də var evdə, olmayan günümüz də. Ancaq bir şey bilirəm, Əkbər, mütləqdir. Nəyi bişirirsən, nəyi əkirsən, nəyi, bilmirəm, böyüdürsən, sevgi ilə yanaş. Yəni, mümkünsə şeydir ki, onu əkəsən, onun başını sığallayasan, danışasan. Adi deyir ki, evə gəlirsən, evə gələndə evə də salam vermək lazımdır, yəni, boş evə girdinsə. Yəni, bu, mən deyim ki, bəzən biz bəzi şeylərə inanmırıq, deyirlər ki, belə bir deyimlər də var da, hər şeyin qulağı gözü var. Əşyanın belə qulağı gözü var, yəni, bəsləyərsənsə, divarın yerində, bəli, hər şeyin və ona görə də, yəni, bəsləmək lazımdır. Qulaq görməsə, ən azı göz görür. Göz yer görməsə, qulaq eşidir. Yəni, bunların hamısı mütləqdir ki, sevgi ilə.